Uşaqlar bizim sabahımızdır. Şəhid övladları isə baş tacımız, əmanətimizdir. Onların üzləri gülsün deyə yola çıxdıq. Qapı-qapı gəzdik, qonaq gedib hər biri ilə görüşdük. Dedik, güldük, oynadıq, futboldan danışdıq. Hədiyələri birgə açdıq. Sevinç dolu gözlərinə doyunca baxdıq, fərəhləndik. Qəhrəman atalarını yada saldıq. Onlarla bütün respublikamızın gurur duyduğunu anlattıq. Şəhidlər bizim gurur yerimiz, şəhid ailələri isə bizim ən dəyərli əmanətimizdir. Sabah Futbol Klubu və Bank Respublika olaraq hər bayram, hər zaman onlarlayıq.